Hoş gördük dəyərli izləyicilər, əziz dostlar. Reaksiya TV-nin əfrində siyasi reaksiya verilişi başladı. Əvvəlcədən hamınızdan xahiş edirəm ki, indidən yayımı bir dəfə like edib paylaşasınız ki, daha çox şəxs tərəfindən izlənə bilək. Belə ki, Hekmat Hacıyevdən açıqlama var. Laçın yolu sülh məramlılar tərəfindən bağlanıb. Laçın yolu sülh məramlı ə, Azərbaycanlı etirazçılar tərəfindən deyil, Rusiya Federasiyasının sülh məramlı kontingenti tərəfindən bağlanıb. Qafqaz Info xəbər verir ki, bunu bu gün prezidentin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdir-i hikmət Hacıyev xarici işlər nazirliyinin diplomatik korpusunun nümayəndələri üçün keçirdiyi brifinqdə deyib. Azərbaycan vətəndaş cəmiyyəti nümayəndələri təalan edilmiş təbii sərvətlərin qanunsuz daşınmasının qarşısını almağa çalışırlar, çünki təyinatlı digər vasitələrin hərəkəti məsələlərinə isə qarışmırlar deyə Hikmət Hacıyev vurğulayıbdı. Dəyərli izləyicilər Az əvvəldən Ermənistan mətbuatı durmadan Xankəndinə verilən qazın dayandırıldığını barbar -bar bağırır və buradan Azərbaycanı, Bakını ittiham edirlər. Laçın yolu isə bağlı olaraq qalır. Rusiya sülh məramlıları əlavə qüvvələr cəlb eləyirlər. Verlişimizin gedişatında biz Şuşa-ya bağlanacağıq, aksiya olan ə, yerdən əməkdaşımız bizə son məlumatları verəcək. İndilik isə mövzularımızı Ümid Partiyasının sədri İqbal Ağazadə ilə müzakirə edəcəyik. Xoş gəldi İqbal bəy, salamlayıram sizi. Təşəkkür edirəm dəvətimizi qəbul edib gəlmisiniz. İqbal bəy elə bu son hadisələrdən başlayıb dünən Azərbaycanlı qeyri-hökumət təşkilatları və aktivistlər ekolo ekoloji aktivistlər Laçın yolunu tutublar. Daha doğrusu orada bir aksiya keçirdirdilər, amma həqiqətən də yolu bağlayan Rusiya sülhməramlarının olduğunu görürük dırnaq arasında və ilkin tələblər Volkovun ora gəlməsi idi ki, ayın onunda razılaşdırılmışdı ki, Azərbaycan monitorinq qrupu ə, həmin o yatağa getməlidir qızıl yatağına, amma qarşı salındı. Nə baş verir? Bu artıq bizim üçün ə, yəni biraz da gözlənilməyən idi ki, artıq ikinci gündür 24 saat keçib ki, aksiya davam eləyir. Vətəndaş cəmiyyət fəalları heç yorulmadan, durmadan, hətta sayı da artıb var nə baş verir? Bu nə ha, hadisələri siz necə şərh edirsiniz? Rusiya sülm məramlı qüvvələri e, fəaliyyətlərinə zidd olaraq burada ermənlilərin himayədarı kimi çıxış edir və onların bütün vəsaitlə Azərbaycan sərvətlərinin daşınmasında və Azərbaycan hökumətinə tabu olmaması üçün əlindən gələn bütün fürsətlərdən yararlanır və onlara şərait yaradır. Son e, səfərdə Azərbaycanın rəsmi nümayəndəliyinin Xocalıya etdiyi səfərdə də guya əhalinin etirazı ilə qarşılaşdılar və əhali onları ora buraxmadı. E, bu da onun göstərir ki, bu əvvəlcədən təşkil olunmuşdu. Rusiya e, silahlı qüvəllər, orada yerləşən silahlı qüvələri çox rahatca həmin əhalini e, dağıdıb yol aça bilərdi və insanların da bizim hökumət nümayəndələrinə də ora rəsmi səfərinə təşkil edə bilərdi və rəsmi səfəri də təşkil edib o monitorinqin həyata keçirilməsi üçün şərait yaradardı. Görünür Rusiyanın özünün də maraqları var. Oradakı Azərbaycan təbii sərvətlərinin daşınmasında iştirakçılığı var və payçılığı var orada olan sülm məramullarında digərlərində və buna görə də onlar monitorinqin həyata keçirilməsini istəmirlər. Bilirsiniz ki, Azərbaycanın yeraltı yersüstü sərvətlərinin hamısı Azərbaycan konstitusiyasına görə Azərbaycan dövlətinə və xalqına məxsusdur və bu məxсусluğun da başqa bir dövlət və yaxud da başqa bir qurumlar və qruplar tərəfindən Azərbaycan dövlətinin razılığı olmadan istehsal olunması, daşınması, istifadə olunması qətiyyətlə qadağandır. Bu gün Azərbaycan hökumətinin, mərkəzi hökumətin razılığı olmadan, Azərbaycanın rəsmi strukturların icazəsi olmadan həmin ərazidə istər qızıl, istər mis, istər e, molibdey yataqlarının e, istismarı və e, daşınması, o cümlədən də istisnalı həyata keçirilir ki, bu da bütövlükdə Azərbaycan qanunlarından ziddidir. Yox, əgər Rusiya sülh məramlıları hesab edirsə ki, o, Azərbaycan ərazisi deyil və onlar Azərbaycan ərazisində fəaliyyət göstərmirlər, bu məsələdə yanılırlar. Əslində ekotəşkilatların və qeyri-hökumət təşkilatlarının fəallarının fa bununla bağlı Rusiya sülh məramlılarına etirazının əsasında da əslində bu dayanır. Yolun bağlanmaq məsələsinə gələndə isə səbəbkar və fəaliyyətlərini qanun çərçivəsində həyata keçirməyən ruslü məramlılar var və o cümlədən də Azərbaycan qanunlarına tabe olmayan Azərbaycan vətəndaşları var və erməni əsilli Azərbaycan vətəndaşları var. Dünya həmçinin 10 noyabr sazişindən sonra da bir daha təsdiq olunub ki, həmin ərazilər Azərbaycanın ayrılmaz tərkib hissəsidir, Azərbaycan dövlətinin tərkib hissəsidir və orada bütün qanunlar Azərbaycan qanunları olmalıdır. Baxmayaraq ki Keçən 2 il müddət ərzində, 2 ildən bir gedər artırılmış müddət ərzində bağlanılan müqavilələrin şərtləri yerinə yetirilmir. Erməni silahlı qüvvələri oradan çıxarılmır. Mərkəzi hakimiyyətə tabe olmamaq cəhdləri var. O cümlədən də müstəqil qurumlar adı altında saxta qondarma qurumlar fəaliyyət göstərir. Bütün bunlar da Azərbaycanın da, o cümlədən də əhalinin də, ictimai fəalların da, siyasi fəalların da kifayətlərə etirazına səbəb olur. Əslində baş verən hadisənin e, siyasi tərəfi mənim üçün daha önəmlidir, daha maraqlıdır. E, i̇lk dəfədir ki, e, Dağlıq Qarabağda yaşayan erməni əsilli Azərbaycan vətəndaşları, Rusiya sülh məramolları və Ermənistan fərqinə vardı ki, Laçın xankəndi yolu Azərbaycanın nəzarətindədir və istənilən vaxt bağlanıla bilər. Və istənilən vaxt bağlanıldığı şəraitdə Orda Azərbaycan qanunlarına tabe olmayan və Azərbaycan vətəndaşlığını qəbul etməyən erməni əsilli Azərbaycan vətəndaşları hansı durumla üzləşə bilərlər. Mənim üçün olduqca ciddi faktırdır. Bu 1988-ci ildən sonra ilk dəfədir ki, belə bir vəziyyətlə üzləşib onlar. Əslində daha çox 1992-ci ilin 8 may və 18 may tarixlərindən sonra, yəni Şuşa balacını işğal olunduqdan sonra Bu hadisə ilk dəfədir ki, ermənləri ciddi şəkildə narahat edir. 44 günlük e, savaştan sonra erməni tərəfi e, bu keçər iki il ərzində müxtəlif vasitələrlə psixoloji durumunu öz xeyirlərinə dəyişməyə çalışırdılar və belə hesab edirdilər ki, orduda olan rus qoşunları Azərbaycanın heç bir əmrinə tabe olmayacaq, Azərbaycanın heç bir istəyini yerinə yetirməyəcək və Azərbaycan da onların e, qarşısında yerə çəkiləcək. Azərbaycan isə bu məsələlərdə bir daha nümayiş etdirdi ki, geri çəkilmək kimi iddiaları yoxdur və Azərbaycan öz mövqeyində israrladı. Hərbi sahədə qazandığı uğurlarla yanaşı, bu gün beynəlxalq qaləmin tələblərinə və diktəsinə uyğun olaraq ə, yolun bağlanması məsələsi deyil, əksinə bu ərazilərin hamısının Azərbaycan nəzarətində olması faktının orda bu faktı qəbul etməyənlərin diqqətinə çatdırıldı. Bu bizim üçün gərəkli və <laughs> ardıcıl silsiləvi bir e, proses olmalıdır və bu dayanmadan inkişaf ettirilməlidir. Digər məsələlər də gündəmə gətirilməlidir. O cümlədən Ruben Vardanyanın orada öz başına və ya digər şəkildə seçkilərdə iştirak edəcəyi ilə bağlı verdiyi bəyanatlar. Elə, bağışlayın, Bə, üzr istəyirəm, bax bu dəqiqə yayıldı. Bu prezidentin köməkçisi Hökmat Haciyevin fikridir. Yazır ki, Ruben Vardanyanın Azərbaycanın təbii sərvətlərini talan etməsinə imkan verməyəcək. Ruben Vardanyanın və başqalarının ora gəlişi və özbaşına olaraq Azərbaycan sərvətlərinin talan olunmasında iştirakla bağlı həm də Azərbaycan qanunlarına tabe olmayan bir xarici ölkənin vətəndaşı kimi Azərbaycanın maddi mədəni sərvətlərinin, yeraltı yerüstü sərvətlərinin talan edilərək öz xeyrinə, öz mənfəətinə və hətta separatçılıq əməllərinin yenidənləndirilməsinə maliyyə sərf etməsi qanunla həm Azərbaycan qanunları ilə, həm də beynəlxalq praktikada Azərbaycanın qoşulduğu, o cümlədən də digər dövlətlərin Ruben Vardanyanın özünün də mənsub olduğu dövlətin qoşulduğu beynəlxalq konvensiyalardan və paktlarla ziddiyyət təşkil edir və bütün bunlar hamısı nəhayətə durdurulmalıdır. Azərbaycan tərəfi bundan sonra bir sıra başqa addımlar atmalıdır. Əvvəla mobil rabitə şəbəkələrinin hamısı Azərbaycan ərazisində fəaliyyət göstərdiyinə görə Azərbaycanın bilavasitə Rabitə və Güscə Texnologiyalar Nazirliyinə tabe edilməli və orada Azərbaycanın icazəsi olmadan başqa mobil şirkətlərin iştiraki qadağan olunmalıdır. Birinci növbədə budur. Bilirsiniz ki, dünya bu gün inkişaf etmiş texnologiyalar əsridir və istər internetin verilməsi, istərsə də mobil rabitənin olması mütləq Azərbaycanın nəzarətində olmalıdır. Azərbaycan artıq bundan sonrakı mərhələdə tək Azərbaycan sərvətlərinin daşınması və qeyri-qanuni talon olunması məsələsi ilə bağlı ə e, bu tədbiri həyata keçirməklə yanaşı paralel digər addımlar atmalıdır. Azərbaycanın ərazisində başqa ölkədən və Azərbaycanın e, qiymət tarifindən tutmuş verilmə e, istiqamətlərinə və icazəsinə qədər heç bir ölkə Azərbaycan ərazisində Azərbaycan nəzarət olunmayan nə işıq verə bilməz, nə qaz verə bilməz, nə su verə bilməz, e, nə digər e, demək e, vasitələrlə Azərbaycan ərazisində bir e, gondarma qurumun fəaliyyətini tənzimləyən addımlar və onlara xidmət göstərən sahələr təşkil edə bilməz. Bütün bu xidmət sahələrinin hamısı Azərbaycan tərəfindən nəhayətə öz üzərinə götürməli. İndiki mərhələdə Azərbaycan e, beynəlxalq e, təziqlərlə üzləşmə mexanizmini qoya bilərlər ortalığa ki Qankəndə Laçın yolunu bağlamaqla əslində orada yaşayan ermənilər müəssirə düşüb problemlər var. Azərbaycan, yayırlar, Azərbaycan hökuməti, dər Azərbaycan hökuməti mən çağırış edirəm burdan Azərbaycan hökumətinə də dərhal bu humanitar yardımların göstərilməsindən tutmuş tibbi xidmətin, yüksək tibbi xidmətin göstərilməsi ilə bağlı öz təkliflərini e, orada olan sülh məramlarına çatdırmalı və bildirməlidir. Əgər Azərbaycan vətəndaşı acdırsa Azərbaycan vətəndaşının başında bir problem varsa, həkim nəzarətinə ehtiyacı varsa, Azərbaycan tərəfi bunu ən yüksək səviyyədə təmin etməyə hazırdır. Ən yüksək səviyyədə bunu e, həyata keçirməyə, qorumağa və o cümlədən də onları yedizdirməyə, onların da rahatlığını təmin etməyə cavabdehdir. Azərbaycan bunu mütləq və mütləq şəkildə bizim üzərimizə gəlinə biləcək hər hansı bir vasitələrin hamısını indidən kəsməyə bacarmalıdır və onlar o hərəkəti salmadan Azərbaycan tərəfi artıq xarici siyasi idarəslə E, demək bu siyasətlə diplomatik e, e, korpusun nümayəndələrlə bu tədbirləri artıq bildirməli də Azərbaycan rəsmi hökuməti də bu bəyanatlarla artıq çıxış etməlidir. E, i̇kinci bir tərəfdən Azərbaycan bundan sonra hökmən e, pasport rejimininin yoxlanılması ilə bağlı sülh məramollarla bir yerdə danışıqlara aparmalı və Laçın keçid məntəqəsində e, Azərbaycan gömrük e, komitəsinin işçiləri ilə bir yerdə birgə, birgə sərhad ki ikisimtəqəsini və sərhədçilərimizlə bir sərhad kiçmətəqəsinin formalaşdırmasını təşkil etməlidir və Azərbaycanə gətirilən yüklərin də, Azərbaycanə keçən insanların da kimliyi və hansı vasitələrlə keçir, bunlar hər hansı aydınlaşdırılmalıdır. Azərbaycan açıq qapı siyasəti yetirir və Azərbaycan da vizasız gediş-gəliş ölkəsi deyil. Azərbaycan kifayət qədər ölkələrlə gediş-gəlişində viza təqdim olunur. Bu gün istənilən yerindən duran Ermənistandan vizalarla Qaraqay ərazisinə gəlir. Niyə, hansı məqsədlə, nədən ötrür? niyə gəlməlidir. Və yaxud Ermənistana gələn hər bir kəs e, qeyri-qanun olaraq Azərbaycan ərazisində səfər edə bilər və onun qarşısında ola biləcəyi heç bir mexanizm yoxdur. Bu mexanizmi çox sadədir. Laçın keçid məntəqəsində Azərbaycan sərhəd xidmətində, gömrük kompleksində bir yə, e, demək, ki, sülh məramı ilə bir yə Rusiya qoşunları ilə bir yə xidmət yaradılır və o xidmət daxilində də göstərilir. O cümlədən hesab ilə ki, növbəti mərhələlərdə artıq sülh məramı ilə bir yerdə Azərbaycan qoşunlarında, Azərbaycanın müxtəlifnə, xüsusilə daxili qoşunlarının, ə, Rusiya süni həramlarla birgə post patrul xidmətlərində iştiraki təmin olunmalıdır. İqbal Bey, buyur, bir məsələni qeyd edeyim. Dünən elə bizim etirazçılar orada olarkən məlum olub ki, bu Rusiya dırnaq arası südməramlı adı altında Orda erməni vətəndaşlar da onlarla bir yerdə. Bəli, ona edilmiş. görə ona görə də deyirəm, mütləq mənada Azərbaycan hökuməti bu gün artıq Rusiya qarşısında da məsələ qaldırmalıdır. Həmin qüvvələrlə yanaşı Azərbaycanın daxili qoşunlarının nümayəndələri də patrul xidmətinə həyata keçirməli də onlarla bir yerdə. Bura Azərbaycan ərazisidir. Zaman-zaman ermənilər də alışmalıdır. Çünki biz bu torpaqları kiməsə sonsuza qədər sülhmərazı misiya səadaltında kiminsə nəzarətində olmasını arzulamırıq və madə icazə verməyəcəyi. O cümlədən də Ermən tərəfində Azərbaycan vətəndaşlığının qəbul ediləni Ermən tərəfində alışmalıdır ki, artıq Azərbaycanlılar da burada postpatrul xidmətini həyata keçirirlər və artıq xidmət həyata keçiriləndə e, yeni münasibətlər sistemi qurulmasına doğru gedilməli. Yox, bütün bunları qəbul etmirlərsiz. Kimlərsə hesab edirsə ki, bunlar qəbul olunmazdı və ya bunlar müstəqil yaşamalıdı. Buyursunlar Azərbaycan rəisinin tərk etsinlər, Azərbaycan rəisinə yetsinlər və e, kim Azərbaycan vətəndaşlığını qəbul edəcəksə o qalsın. İ bağlı davam edəcəyiz sizə. Mən izləyicilərimizdən xahiş edirəm artıq 2000-ə yaxın insan bizi izləyir. Mütləq yayımı like edib paylaşın və biz Şuşaya qatlanırıq. Oradan əməkdaşımız Şadman Qarafazlı bizimlə olacaq və hal-hazırda etiraz aksiyası necə davam eləyir, nələr var o aqıbətə bizə məlumat verəcək. Şadman eşidirsən məni? Göz gəlir, səsini gəlir. E, aksiya hansı formadadır? Necədir? Necə davam edir? Amma aksiya olduğu kimi, başladığı kimi də da, daha da güzdü. Keçdikcə, saat keçdikcə, yəni dünənə dünə nisbətən daha güzdü, davam edir. Və az öncə, eee, canlı yandır göstərdik. Eee, bu, eee, buna hissənlər burax. Müvəqqəti modusdur bir, eee, qazarmam deyək, tapanam deyək. kesir bir yerleştirdiler ve bir adet de konteyner getirdik. Bəli, bəli. Havazda mən görsədim onu e, görə Yani hərəkət etdirmeyi, hərəkət etdirmeyi göstərsən göreceği, Bir, bir yerde dayan. Bəli. Tamam yani. Aha, <laughs> bir değişiklik yoktu burada. İnsanlar gelir, ə Bakıdan, paytaxtdan gələnlərin sahib çıxıtıdır. Sayımız təxminən 2000. Allahın xoylamasa baxmayaraq insanlar deyə öz çağlarını səsləndirir də. Öz tələblərini səsləndirilərlə bildirirlər ki, Sız məhmli kontingent rəhbəri General Mayor Andrey Volkov ilə gəlməyə qədər insanların suallarını cavablandırmayana qədər, onların tələblərini yerinə yetirməyə qədər xoş sey damədə də təkrar bu yolda bağlı qalacaqlar. Mən qeyd etdim ki, bura e, sürməqlar daha öncə gəlmişdi, amma əks e, istiqamətə, digər istiqamətə isə sonradan gəldilər. Və orada içəri də e, tank gətirdilər. Günə biz nəhdə tank gətirdilər, zanlıq üzə qoydular. Orada da e, əlalarımız orada da onlarla göz gözdürdülər. Burda olduğu kimi. Aydın da sağ olun. Yaxşı, onlar yenə də əlaqəyə keçəcək. Aydın. Deməli, buba deyilir ki, modul Kazarma gətiriblər əraziyə və 2 ədəd tank var dünəndən. Eyni zamanda da silahlı qüvvələrinin sayı artmaqdadır. Vaxt istəyirəm keçirənlər. Eyni zamanda bizim də fəalların sayı artmaqdadır. Əvvəla onu qeyd eləyim ki, dünən aksiya başlayan andan ümid partiyası olaraq biz bu aksiyanı dəstəklədik, bəyanat ilk də bəyanat verdik də... və dünən də rəsmi strukturlara, dünən günorta saatlarından sonra rəsmi strukturlara ə, bu aksiyada iştirakımız zəruri edən səbəblər barədə dedik və iştirak üçün də müraciət etdik gerekirsə bizdə yazdılar biz də... ki, Iqbal bə gərəkirsə gedərsiniz. Əlbəttə. Həmin an duram bu barədə də rəsmi strukturlara müraciətim olub və Ümid Partiyası olaraq bu məsələlərin yanındayıq. Siz suala keçməzdən əvvəl niyə bunu qeyd edirəm? Çox təəssüf ki, bəzən sosial şəbəkələrdə xüsusilə bəzi siyasətçilərin və yaxud da ə, aktivistlərin, ictimai siyasət fəallarının, sosial şəbəkə aktivistlərinin fərqli mövqeyinə də az da olsa rast gəlirəm. Və təəssüf edirəm, bölücülük ola bilməz bu vətən məsələsidir, bu millət məsələsidir. Nəhayət siyasətlə məşğul olmağı öyrənmək lazımdır. Siyasət təkcə əldə silah döyüşmək deyil və siyasət təkcə elə uğur irəli getdik demək deyil. Siyasət müxtəlif dörəmlərdə müxtəlif manevrlər etməklə üstünlüyə əralmaq qabiliyyətidir və bu aksiyada həmin addımlardan biridir və mən onun siyasi fəlsəfəsini ilk dəfə olaraq dedim. Bir daha təkrarlayiram ki, bu aksiyanın siyasi fəlsəfəsi olmanın ibarət idi ki, Ermən tərəfində də, Rusiya tərəfində də, Ermənistan tərəfində də anladılar ki, Laçın xankəndi yolu istənilən Azərbaycan tərəfindən qapatdılar bilər və bu Azərbaycan ərazisidir və Azərbaycan ərazisində istənilən an təkçi hərbiçilər deyil, həm də vətəndaşlar sərbəst hərəkət edə bilərlər. Gəlim suallarınıza siz niyə gücləndirirlər? Eee, orada e, tərbikəsliyimiz üçün heç bir, eee, demək, problem yoxdur. Problem yoxdur, ola da bilməz. Əvvəla ona görə ola bilməz ki, ona risk etməzlər. Ə, Azərbaycan ordusundakı fəaliyyət qadərləri gücü var, fəaliyyət qadərlərdə imkanları var. İkincisi, ona görə risk etməzlər ki, sülhərəmlərin missiyası o deyil və Rusiya bu çətin vaxtda həm Ukrayna ilə müharibədə olduğu bir vaxtda, həm də ə, Rusiyanın sülhərəmli imici adı ilə burada yerləşməsinə daha bir zərbə vurub burada günahsız insanlara, silahsız insanlara atəş açması və yaxud onların təhlükəsizliyi üçün təhlükə törətməsi anlamında atacağı addımın ona bəbaşa gələcəyini fərqində. Elə quba deyiblər də açıqlama verib Rusiya sülh məramlı kontingent ki, biz azərbaycanlılara heç nə edə bilmərik. Bəli, mümkün deyil. Bu. Tam səhv üzr, üzr istəyirəm. Bir dənə Müdafiə Nazirliyinin bəyanatı var. Rusiya Müdafiə Nazirliyinin. Onu da sizin diqqətinizə çatdırım. Qeyd olunur ki, Rusiya sülh məramallarının komandanlığı Şuşa Xankəndi istiqamətində yol hərəkətinin bərpası ilə bağlı Azərbaycan nümayəndələri ilə danışıqlar aparır. Nümayəndəliklə danışıq aparmaqdansa ki, yolu açın, vəzifələrini yerinə yetirib monitorinqin həyata keçirilməsi üçün Azərbaycan sərvətlərinin diriqanun investisiyalarının və istehsalının talan edilməsini qarşısını almaq üçün Azərbaycanın rəsmi strukturlarının monitorinq aparmasına icazə versinlər. Və Azərbaycan nümayəndəliyətində əhəmiyyətli ərazilərdə hansı şirkət harda qeydiyyatdan keçib, bunu niyə aparır, bunu hansı ixtiyarla bu lisenziyaları kim verib, bu Azərbaycan ərazisidir, bu Azərbaycan arasında hər hansı bir halda ə, demək ki, Azərbaycanın icazəsi olmadan Nə qazıntı işləri aparmaq olmaz, nə tədqiqat işləri aparmaq olmaz, nə ordan hansısa bir yeraltı sərvəti istehsal etmək olmaz və özəlliklə başqa ölkəyə daşmaq olmaz. Biz bilirik ki, bu namizə Ermənistanada daşıyırlar və orada istehsal edirlər və bundan dairə-ayr adamlar, hətta Azərbaycanın əleyhinə olan adamlar faydalanır və sabahda separatçılıq əməllərini dəstəkləmək üçün bu maddi vəsaitdən istifadə edəcəklər. Qeyd eləyim ki, İqbal bəy Xan kəndində olan terror birləşməsinin rəhbərlərindən Aray Karutunyan da açıqlama verib, deyib ki, biz əgər bu monitorinqə icazə versək, düzəşdə getmiş olacağıq və sonra bizdən daha çox düzəşklər istəyəcək. Mən hesab edirəm ki, Aray Karutunyan və digərlərinin bu tipli bəyanat verməsini Azərbaycan hökuməti fərqli şəkildə, Respublikanın Baş Prokurorluğunun çıxardığı qərarla, xüsusilə müharibə dörəmində Gəncə hadisələri ilə bağlı bərdə hadisələrlə bağlı Arayı Karutunyanın öz dilindən səsləndirən bəyanatlarla Rusiya Prokurorluğu qaldırdı cinayət işi ilə bağlı faktları da əlavə etməklə həm beynəlxalq axtarışa vermək, Interpol vasitəsilə beynəlxalq axtarışa vermək, həm də sülh məramlı missiyanın vəzifəsi kimi Interpol axtarışa verdiyi şəxsin həbs olunub ona təhvil verilməsi üçün ya şərait yaratmalı də ya özü etməlidir deyib. Arayı Karutunyan da Valeri Balasanın yanında və digərlərində Həbs orderlərini sülh məramlılara təqdim etməlidir və bildirməlidir ki, bu adamlar həbs olunub Azərbaycan tərəfinə verilməlidir. İlbal bəy, önəmlidir demək ki, e, bunun üçün beynalxalq icazə alınsın. Artıq Azərbaycan tərəflığında az az o səfər var. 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 Bunu indi biz 10 noyabrda bir saziş bağlamışıq. Rusiya sülh məramlı missiyası ilə orada da 25-ci ilə qədər müvəqqəti olaraq. Bu müddət ərzində Azərbaycan tərəfi bu tipli adamların dilini kəsmək üçün və həm də proseslərdə iştirakını məhdudlaşdırmaq üçün ə məktublaşdırmaq üçün mütləq Rusiya sülh məramlarına o adamların həbs orderini təqdim etməlidir Azərbaycan hökuməti tərəfindən. Və xüsusilə özəlliklə Gəncəyə dinc sakinlərə atəş açılması ilə bağlı Aray Karotsynyanın Bərdəyə dinc sakinlərə atılan raketlərin məsuliyyətini öz üzərinə götürdüyünə görə Aray Karotnyan demişdi ki, bu əmrləri mən vermişəm, bu əmrlərin arxasında mən dururam və sair və sair. Burda isə yüzdə yuxarı adam, 200-dən yuxarı adamın ölümü faktıdır. Bəli, amma məsələ görə də ki... mütləq və mütləq Azərbaycan həm beynəlxalq axtarışa verməli, həm də Respublika Prokurorunun qərarını, həbs orderini təqdim etməli. Məsələ bu rus sülməramlılar olmay, deyirlər Interpolun mərkəzi Fransa da yerləşir və hətta ora təqdim olunub, amma orada qəbul olunmayıb. Qəbul olunmasın. Bələdə. Azərbaycan üçtərəfli müqavilə bağlayıb, üçtərəfli müqavilə nəticəsində Rusiya sülməramlıları öz öhdəliklərini yerinə yetirməli. Öhdəliklərdən biri də qeyri-qanuni silahlı birləşmələrin buna rəhbərlik edən şəxslərin Azərbaycan ərazisindən çıxarılmasıdır. Aray Karpunyan qeyri-qanuni silahlı birləşmələrə rəhbərliyik və qeyri-qanuni silahlı birləşmələrində Azərbaycanın dincə halisinə atəş açılması ilə bağlı əmr verdiyini özü şəxsən etiraf edib. Və buna görə də onun məsuliyyəti Respublika Prokurorluğu tərəfindən müəyyən olunub və orderlə təqdim edilməlidir Rusiya sülh məramlarına. Və onun həbsi ilə bağlı order təqdim olundandan sonra artıq Azərbaycan tərəfi bu məsələlərdə e, demək Rusiyadan israrçı ə mövqeyi ilə tələb etməlidir ki, bu adamların ya həbs olunub bizə verilməsini siz təşəkkür etməsiniz, ya bizim ə, xüsusi təyinatdılar və yaxud da xüsusi xidmət orqanları həmin şəxsin həbsi ilə bağlı əməliyyat keçirə bilər. Çünki bu adamlar 200 adamın dinc vətəndaşı, müharibəyə heç bir aidiyyəti olmayan uşağın, böyüyün, kiçiyin, qocanın, ə, cavanın ölümünə məsuliyyət daşıyır və onu öz ağzı ilə özü etiraf edib və bu cinayət hüquqularında bir hava vasitə rəhbərliyi ilədiyi faktora görə də hesab edirəm Aykin nə deməyindən əslində Azərbaycan tərəfinin mövqeyi bu şəkildə olmalıdır. Rusiya tanklar gətirə bilər ora. Rusiya orada e, modul, e, demək, qazarmalara quraşdıra bilər ki, keçəlsin. Amma bütün bunlar hamısı, e, yenə deyirəm, e, məsələlərin mahiyyətini dəyişmir. Məsələnin mahiyyətinə ardıcilliklə e, yanaşmaq lazımdır. Məsələnin mahiyyət odur. Artıq içəridə və daxildə və qıraqda hər kəs bilməlidir ki, bu Azərbaycan ərazisidir və Azərbaycan ərazisində ə hərəkəti və ya hərəkətsizliyi tənzimləyən və təmin edən Azərbaycan tərəfidir. Azərbaycan tərəfinin razılığı olmasa və yaxud Azərbaycan tərəfinin rizasız olmasa bu addımlar atmaq mümkün deyil. Ona görə də Azərbaycanla hesablaşılmalıdır və Azərbaycanın ərazisində Azərbaycan qanunlarının işlək hala gətirilməsi üçün ciddi səy göstərməli beynəlxalq qeyrəb üçün də siqnal olmalıdır. Bu konfliktin növbəti mərhələdə silahlı müstəviyyəyə keçməsi üçün əsas olan amillərdən biridir. Əgər cənubi Qafqazda Gerçəkdən də sülh istəyirsinizsə, əgər cəmi bu Qafqazda gerçəkdən də Ermənistan-Azərbaycan münaqişəsinin həll olunaraq iki qonşu dövlətin yanaşı dinc şəraitdə yaşamasının təmin olunmasına şərait yaratmaq istəyirsinizsə, bu faktoru nəzərə almalısınız və onları himaya edən tərəflərə də mesajınızı verməlisiniz ki, Azərbaycan qanunlarını qəbul etməlisiniz ya vətəndaş kimi vətəndaş olaraq qanunlara tabe olaraq bu ərazidə yaşamalısınız, ya da e, yaşayış yeri seçməkdə sərbəstsiniz. Bu, məsələn, birinci tərəfdə Məsələn ikinci tərəfdə. Məsələn ikinci tərəf bundan ibarətdir ki, beynəlxalq aləmdə dünyada hər bir ölkədə özünün yeraltı yerüstü sərvətlərinə sahib çıxır və onun qeyri-qanuni istismarına yol verməyən bütün addımlar atır. Hətta dövlətləarası müharibələr, krizlər, böhranlar çıxır bundan ötürü. Qeyri-qanuni olaraq hər hansı bir ölkənin ərazisində yeraltı yerüstü sərvətini e təmən etmək və ya qeyri-qanuni istismar etməklə bağlı Bu gün Azərbaycanın ərazisi qeyri-qanuni şəkildə 16 yerüstü yer sərvətlərə daşınarək başqa bir ölkənin ərazisinə aparılır. Azərbaycan tərəfi bunu durdurmağa çalışır. 3-cü. Azərbaycan tərəfinin bu günkü e, vəziyyəti həm də ekoloji fəlakətlə Azərbaycanı üz-üzə qoyur. Azərbaycanın uzun illər çayları zəhərləndi. O çaylar ki, Azərbaycanın kifayət qədər e, su mənbələri ilə təchiz edirdi, təmin edirdi. Uzun müddət Azərbaycan buların hamısından məhrum oldu. Azərbaycan bilirsiniz ki, yəni bu Qafqaz respublika daxilində su ehtiyatına görə ən zəif ölkələrdən biridir. İstər Gürcüstandan, istərsə də Ermənistandan su ehtiyatlarına görə ən zəif ölkəyik. Bizim su ehtiyatlarımızın ehtiyatlarımız 46% bərabərdir e, cəmi, yəni götürəndə. Və biz Ermənistandan da, Gürcüstandan da xeyli geri qalırıq. Bizim əsas su ehtiyatlarımız və su mənbərlərimiz təəssürdür olsun ki, məhz e, işğal olunmuş ərazilərdə idi. O cümlədən bizim bir neçə əhəmiyyətli göllərimiz və süni yaradılmış göllərimiz, həm də təbii göllərimiz e, işğal ərazisində idi. Uzun illər bu çaylar və e, bu mənbələr zəhərlənmiş. Meşələr sıradan çıxarılmış. Siz baxsanız, diqqət etsəniz ekoloji fəlakətlə bağlı biz həyəcan təbiliç çalanda çox təəssüf ki, beynəlxalq alam bunu eşitmədi. Ağdam Füzuli, Cəbrayıl, Zəngilanın meşələri, Qubaqlının, Laçının, Kəlbəcərin meşələri tarmar edilib. Füzuli Ağda və Cəbrayılda yaşınlıq adına bir çol belə qalmayıb. Hamısını tamamilə məhv ediblər. Meşə zolaqları da tamamilə səhərdən çıxarılıb. Və Azərbaycanın Ekologiya Nazirliyi də, güman edirəm ki, hörmətli cənab nazirdə komandası da bu barədə daha geniş hesabatla artıq beynəlxalq təşkilatlar qarşısında çıxış etməlidir. O cümlədən təbiət ehtiyatları Viznəli qızıl yatağı uzun illərdir qeyriqanuni surətdə həm də xarici şirkətlərin iştiraki ilə talan edilib. Kəlbəcər Zod qızıl mədənə uzun müddət xarici şirkətlərin iştiraki ilə həm də talan edilib. Cənab prezident çıxışlarından birində qeyd etmişdi ki, bu qeyriqanuni istismarda və istehsalda iştirak edən tərəflər Azərbaycana kompensasiya ödəməli və Azərbaycan bununla bağlı beləhalı məhkəmələrə müraciət edəcək. Azərbaycanın bu qədər yeraltı yeraltı sərvətləri 30 ildir nəzarətsiz şəkildə talan edilir. İndi də Azərbaycan öz ərazilərinə dövlət sərhədindən nəzarət eləyir. Həmin nə ərazilər ki, artıq qarşılıqlı razılaşma əsasında, 10 noyabr sazişə əsasında rus ə, silahlı qüvvələrinin nəzarəti altındadır və ə, amma Azərbaycan ərazisi kimi bütün sənədlərdə tanınır. O ərazidə artıq biz imkan verməməliyik ki, bizim yeraltı yerüstü sərfədlərimiz talan olsun, faunamız, floramız məhv olunsun və o cümlədən də buradan Azərbaycanın həm də ciddi ekoloji ziyanlar dəyis. Deməli, baba, bu ermənlərin yaydığı məlumatlardır. Mən erməni mətbuatından izləyirəm ki, güya bu gündən artıq ə, Xankəndiyə qazın verilişi də dayanıb. Belə ə, deyirlər ki, Xankəndiyə İrlandan desən qaz gəlir. Oradan gələn qaz xətləri Azərbaycan ərazisindədir. Yəni əlbəttə ki, bizim ərazimizdir. Yəni bizim nəzarətimizdədir. Güya ki Bakı e, qazı dayandırıb orada və orada iki vətəndaşları qışın bu soyuğunda qazsız saxlamaq istəyir. Bu əslində necə düşünürsüz bu məlumatı? Azərbaycan mən məlumatın, məlumatını məlumatın məlumatını nə qədər səhih olduğunu bilmirəm, amma dayandırmayıbsa Azərbaycan tərəfi mütləq dayandırmalıdır. Başqa dövlətin əgər Azərbaycana gaz nəqli ilə bağlı hər hansı bir müqaviləsi yoxsa Azərbaycanın rəsmi strukturları ilə konkret olaraq bu sahə ilə məşğul olan Socar-la və yaxud da başqa Azerqaz-la müqaviləsi yoxdursa, Azərbaycan dövlətinin dövlətləarası müqaviləsi yoxdursa ki, Azərbaycanın bəlli bir ərazisinə təchiz, qaz və yaxud da işıq verilsin və yaxud da su verilsin bu dayandırılmalıdı və Azərbaycan tərəfi özünün qazını, özünün suyunu, özünün işığını, özünün rabitə xidmətini, özünün digər xidmətlərini artıq ora verməli və bilməliydi ki, bu onun ərazisi və öz ərazisində işiqla, qazla E, elektriklə e, və yaxud da e, demək qazla təmir. Azərbaycan dünyaya qaz satır. Azərbaycan 3000 kvadrat kilometrlik bir ərazini qazla təmin edə bilməyəcək. Ermənistan niyə təmin edilməlidir? Ermənistan özü qaz asılılığındadır xarici dövlətlərdən. Sadəcə Ermənistan öz nəzarətində olan ərazi kimi həm də özünə bağlı ərazi kimi bütün bu infrastruktur layihələrini bir hava vasitə özünə bağlamışdır. Kommunal xidmətləri özünə bağlamışdır. Bu aradan çıxmalıdır yavaş-yavaş. O cümlədən Erməni pulu dövrədən çıxarılmalı yavaş-yavaş oradan. Artıq Erməni pulunun orada işləməsi üçün heç bir şərait yaradılmamalıdır. Görək natural təsərrüfatamı keçəcəklər. Artıq bu barədə kifayət qədər ciddi, e, demək, Rusiya sülh məramlıları ilə danışıqlarda masaya qoyulmalı bu məsələlər. Azərbaycan pulu işləməlidir orada ə e, valyuta dəyişmə məntəqələri də bankda addım-addım bu proseslərə getmək lazımdır. Addım-addım bu proseslərdən <coughs> çəkinmək lazımdır. Sistemlər nə edəcək? Sistemli artıq bu istiqamətdə danışmaq lazımdır. Deməli, e, mən burada bir neçə adam var. Xahiş edirəm onları ümumiyyətlə blok eləyin. Biz burada Xankəndindən danışırıq, nədən danışırıq? Tökülüşüblər bura. Hamısı tərk eləyir, baxmır. Tərtərdən, o qardaş Tərtərdən keçən dəfə sual verdim, İqbal bəy də cavab verib. Sən baxmamısansa verlişəm. Yenə hər dəfə bir adama eyni sualı verməliyəm? Qəribə adamlardılar, gəlib burada güy məni boşmənasız, bilirsiniz, boşmənasız şeylərə fikir verməyə. Yox, halindir. mən Azərbaycan Azərbaycanın tər bir üçdür. Elə bir troll adamları var. Harda kimlə danışır, tökülür altına, ağzına gələni yazır. Azərbaycanın Tərtər -tər məsələsində İqbal Ağazadə qaldırdığı respublika prokurorluğuna müraciətləri istintaqın olmaması ilə bağlı Ə, və yeganə adam oldum presipka baş prokuroruna müraciət etdim ki, istintaqı yenilənsin və təzədən obyekti araşdırılsın. Sözümü də dedim, mövqeyimdə dedim. Hə, sizə İqbal Ağazadənin ə, mövqeyi və təklif etdiyi siz siz idiniz mənə efirlərdən deyirdiniz ki, Respublika Prokurorluğu obyekti araşdıracaq ki, siz araşdırma istəyirsiniz dedim mən kimlərlə araşdırma istəyirəm bəs? Mən özümdən araşdırmaq istəyirəm. Yo, istəyir. burada əsasən Endi... sizə iki şəxsin adında ittiham edirlər ki, onları siz demişsiniz günahkardır, filandır. Onu Günahkardırsa, o adamlar günahkardırsa inanırsınız hökumətə. Prokurorluğa inanırsınız, məhkəməyə inanırsınız. Görürsünüz də prokurorluq onları tutmadı, nə demək ki, onları həbs etmədi. Deyir Azərbaycan prokurorluğuna və məhkəməsinə inanırsınız, onların da günahsız olduğunu o zaman ilə onlar tutmayıb. Nədir olur bu say seçmə buraxdığına inanırsınız, buraxmadığına inanmırsınız. Tut onların da tutmadı ona inanmır onda. Mən kiminsə günahsız, kiminsə günahçı, günahkâr olduğu barədə fikir irəli sürmürəm. Mən eşitdiyim, bildiyim, mənə çatan informasiyalardan olan bilgiləri demişəm. Və o bilgiler də deməkdir ki, bu bilgiler yanlış ola bilər, doğru ola bilər, yanlış ola bilər, düzdür ola bilər, səhv də ola bilər. Kimsə buna görə kimsən ittiham edə bilməz. Xüsusilə xüsusilə baramda PKK, kürd, nəbələ bu kimi şayə yayımaq. Əziz o, o şairni yayan o adamlar. Bir mənim antropologiyamə baxın. Görünür heç bu antropologiyada bir kürd ola bilərəm. Mən heç bir kürdü, talışlı, lezgini aşağılamıram hər kəs. Amma mən türkəm. Özə 7 də arxa dövrəni tanıyan türkəm. Onu da çəkinmədən deyirəm. Amma mənim türkliyim nə talışın, nə ləzginin, nə varın, nə kürdün üzərində bir hegemonluq demək Həlçin. deyil. Onun millətidir, bu da mənim millətimdi. Amma məni başqa millət adı ilə da aşağılamağa çalışma. Hə PKK-ya qalıb da adamlar PKK ilə bağlı danışanda susanda, mən parlamentdə PKK-nın terrorist əhliyyət olduğunu 50 dəfələrlə çağıranda adamlar PKK-nın orada-burada görüşürdü. Aydındır, vağay. Bizim indi birlik, həmrəylik zamanımızdır. Mən sadə Baxın, mən... Azərbaycanda birlik və həmrəylik istiqamətində çox təəssüflər olsun ki, e, bəzi e, adamlar var ki, bəzi siyasətçilər var ki, bəzi qruplar var ki, bu məsələlərdə olduqca neqativ bir mövqe tuturlar. Azərbaycan dövlətçiliyinin fəlsəfəsini anlamırlar. Elə edirlər ki, dövlətçilik Azərbaycan dövləti, Azərbaycan iqtidarı deməkdir, Azərbaycan hökuməti deməkdir. Azərbaycan dövləti hamımızdır. İqtidarın da, müxalifətinin də səvətənda hər kəsindir. Və bu gün dövlət maraqlarından söhbət gedir. Qarabağ iqtidar məsələsi deyil. Qarabağ dövlət məsələsidir. İqtıdarın hətta içəridə daxili səsidə nə qədər yanlışlıq olsa, xarici siyasətdə hər hansı bir doğru addımını, hər hansı bir vətən uğrunda, millət uğrunda, dövlət uğrunda atdığı addımı içəridəki yanlışlıqına baxmayaraq sona qədər dəstəkləyəcəm. Sona qədər yanında olacağam. Çünki bu mənim vətən məsələmdir. Və bu gün Azərbaycanda Siasətə yata keçirən, xarici siyasətə yönəl Azərbaycan iqtidarı var. Bəziləri deyir ki, biz Cənub məsələsindən danışırıq. Da burdakı məsələləri həll etdinizmi, yettiniz indi Cənub məsələsinə çıxdı. Burdakıların hüquqları pozulur. Ay əzizim, burada hüquqlar pozulur deyə biz tarixin fürsətini əldən buraxıb da Cənub məsələsindən danışmayacağıq. Cənub məsələsindən danışa bilmərik. Və vaxtdır cənab prezident deyir ki, biz Cənubdaşı 40 milyon insanın haqqını müdafiə edəcəyik dərhal də çıxışlar yazır. Siz burdakı 10 milyonun haqqını verdiniz, Qaldoruddakı 40 milyon. Söhbət azadlıq haqqından gedir. Söhbət müstəqillik haqqından gedir. Söhbət bu haqqların verilməsindən gedir, dövlət haqqından gedir. Bir millətin milli kimlik haqqından gedir. Bu Azərbaycanda 10 milyonun milli kimlik haqqı var, bu dövlət haqqı var, müstəqillik haqqı var. O cümlədən 40 milyonun da var. Söhbət bundan gedir. Söhbət ayrı ayrı istiqamətlərdə, sosial haqlarda, seççiqlərində, nə bilim, insan haqqlarının pozulmasından getmir. Bu bu gün də var, sabah da olacaq, o bir gündə olacaq. Bir gün azalacaq, bir gün çox olacaq, bir gün. Hə yanlışlıqlar var, Azərbaycan iqtidarının yanlışlıqlarını məndən çox o danışan, yazan adamlardan heç biri heç vaxt deməyib. Amma mən hər zaman demişəm, 21-ci əsrin ilk 30 ili, keçən əsrin ilk 45 ili 18-19-cu əsrin ilk əllili, 18-ci əsrin ilk əllili və ondan əvvəlki illərdə hamısı dövlətləşmə mərhələsi olub. Bu gün dünyada dövlətləşmə mərhələsi gedir. Bu gün dünyada demokratiya uğrunda mücadilədən çox dövlətlərin maraqları və dövlətlərin dünyadakı yerini təsbit etmə, haqqlarını qoruma mərhələsidir. Bu gün siz ətrafımızda baş verən məsələləri görmürsünüz, görmürsünüzünə baş verir. Siz görmürsünüz ki, Ukraynada nələr olur? Siz görmürsünüz Orta Doğuda, Yaxın Şərqdə nələr baş verir? Siz görmürsünüz ki, İran'da hansı proseslər gedir? Siz bütün bunların hamısını da buraxın, deyici yox. Mən ölkədə lokal şəkildə hansı hansısa planın düzulmasından danışacağam. Həssisə bundan danışacağam və məni kənar şey maraqlandırmır. Tarixin bütün fürsətlərini əlimizdən buraxmalıyıq. Bu gün məsələ dövlət məsələsidir. Bu gün o sərhəddə hətta hökumətin yazırlar hökumət təşkil edib Bakıda sərbəst toplaşmaya icazə vermir, amma orada insanlar toplaşır. Ayıb deyil. Bunu yazma hansı düşüncənin, hansı siyasi təfəkkürün, hansı siyasi məntiqin nəticəsidir. Əlbəttə də hökumət olmalıdır. Hökumət siyasətlə məşğuldur, xarici siyasətlə, o siyasətlə birbaşa hökumət məşğuldur, müxalifət məşğul deyil ki. Bakıda sərbəst toplaşma azadlığı hüququnu pozursa Onda həyatı keçirməsin tələb edəcək, lakin bu bizə mane olmamalıdır. Orda keçirlər doğru olan bir şeyin əleyhinə gedək, ki, yox burdakını yol olmayıb. Bu yücür yanlış təfəkkürlə hara getmək istəyirlər? Nəhayət 21-ci əsrdə ya siyasətlə, gerçək siyasətçi kimi məşğul olacaqsansa, ya şiq yaradıcılığından da çıxıb da romantik düşüncədən, xəyalpərver düşüncədən və ayrı-ayrı dövlətlərin sivarişinin yerinə yetirməkdən uzaqlaşacaqsın. Aydın Dehbadbəy, son olaraq deyəcək sözünüz varsa, buyurun. Təşəkkür edirəm Muhamməd bir daha məndə nə e, dediyiniz üçün və dövlət üçün, dövlət maraqları üçün. Hər kəsi birliyə, hər kəsi e, bütün ümidçiləri və bütün incikləri, hətta haqqımızın hardasa pozulmasından dolayı hakimiyyətə münasibətimizi kərərarə qoyub dövlət üçün bir yerdə olmağı bacarmalıyıq. Biz 1988-92-ci illərdə bilirsinizmi, niyə həmdə itirdik niyə həm də eee ağır məğlubiyyətlərə düşərlük. Biz dövlət marağı ilə hakimiyyət marağıdır. Dövlət marağı ilə iqtidar marağı <laughs> doğru. Qarışdırdıq. Və biz elə bildik ki, hakimiyyətləri dəyişib də sonra kökləri həll edə biləcəyik. İtirdiklərimizi qazana biləcəyik. Hamıda belə düşünürdü böyük əksəriyyətli. Deyirdilər ki, nə var, torbaqdı verilsin, biz gəlib hakimiyyətə həll edəcəyik. 30 il həll edə bilmədik. Bu gün unikal fürsətlər var qarşımızda dövlət olaraq və dövlət olaraq da bu məsələlərdə Azərbaycan iqtidarı ilə də, Azərbaycan müxalifəti ilə də, Azərbaycan cəmiyyəti ilə də bir yaddımlamaq lazımdır. Qorxmadan, çəkinmədən. Biz hamımız dövlətimizin əskeriyik. Biz hamımız dövlətimizin xidmətində dayanmaq üçün bütün imkanları səfərblətməliyik. Qoy mənim haqqıma gedilsin. Fərd olaraq mənim haqqım pozulsun. Dövlətimizin haqqı var olsun ki, gələcək nəsillər demokratiyada quracaqlar, insan hüquqlarını dəldə edəcəklər, azad seçkilə keçirəcəklər, bizdən qat-qat yaxşıda yaşayacaqlar. Amma dövləti qoruya bilməsək, onlar bizdən daha ağır vəziyyətdə olacaq. Doğru. Hər şey dövlətimiz üçün. Çox sağ olun, Əlbəyə, təşəkkür edirəm və geri gəlmişkən qeyd etmək istəyirəm ki, dekabr ayının 15-i Ümid partiyasının yaranmasının 20 ili tamam olacaq. İndidən bu sətt düşmüşkən bir də verlişimiz yəqin gələn həftə olacaq. Siz buradan təbrik edirəm. Təşəkkür edirəm. Bütün ümidçiləri təbrik edirəm və inşallah ki, sizin başkanlığınızla, rəhbərliyinizlə partiyanın hələ neçə-neçə yubileylərini qeyd edəsiniz. Təşəkkür edirəm. Sağ ey, olun. Sağ ol. Belə dəyərli izləyicilər, canlı yayımımız sona çatır. Sonra diqqətinizə görə hər kəsə təşəkkür edirəm. Gəlin hər şey Azərbaycan üçün, hər şey vətən üçün, hər şey dövlətimizin varlığı üçün. Deyək, sağlamlıqla qalın.